Deməli, ümumi sınıq testlərindən bir neçə zaman testlərinin izahına nəzər yetirək. Baxırıq 51-ci testimizdə. Deməli, 51-ci testimizdə görürsünüz, burada when vardır. Zamanları uzlaşdırmalıyıq. Baxırıq ki, birinci tərəfdə will işlənibdir. Biz bilirik ki, indiki zaman, indiki zamanla, bir də gələcək zamanla, keçmiş zaman isə keçmişli. Keçmiş zamanla uzlaşır. Deməli, indiki zaman, bir də gələcək zamanla, keçmiş zaman isə keçmiş zamanla uzlaşır. Burada gələcək zaman verdisə, deməli, biz bu biri tərəfdə indiki zaman tapmalıyıq. Had keçmişdir, gələcəkdir və indən sonra gələcək işlədə bilmərik. Daha sonra was keçmiş zamandır, amma finish üçüncü şəxsin tək olduğuna görə indiki sayda zamandır. Düzgün cavabımız D bəndidir. Baxıram 52-ci testimizə. Biz dedik ki, əgər ki, hər hansısa bir feil nida ilə daha doğrusu işlənibsə, deməli, özündən sonra gələcək olan xəbər indiki davam edici zamanda olmalıdır. Yəni, hansısa davam edən bir hərəkəti göstərmək istəyir. Look, bax, it is raining, yağış yağır, take your umbrella, çətirini götür. Yəni, burada nəyə diqqət yetiririk? Look var, lookdan sonra isə indiki davam edici zaman, to be plus ing'li feil, yəni to be'nin indiki zaman formaları hansılardır? Am, is və are. Burada da it dediyinə görə is raining cavabımız Y bəndidir. Baxıram 53-cü testimizə, yenə də while vardır, zamanları uzlaşdırmalıyıq, were vardır. Biz nə dedik? Dedik ki, keçmiş zaman ancaq keçmiş zamandan uzlaşır. Baxıram, indiki bitmişdir, indiki zamandır, gələcək zaman, bir də nə yeganə keçmiş zaman Y bəndidir, deməli Y bəndi düzgündür.